problemimiz nədir? İskəndər müəllim bizim 31 min pulumuzu vermir. Bizə vətən uğruna canına keçən oğlanlar. Biz gəlib burada başqa şey istəmirik, bir şey istəmirik. Biz haqqımızı istəyirik, pulumuzu istəyirik. Gəlib burada yer tutmamışıq, 100 manat istəmirik, 200 manat istəmirik. Bizə lazım deyil. Biz vətən uğruna canına biz deyirik, bir dənə göstərişlə vətən üçün əziyyət çəkən oğlanlar. Bugünkü gündə 31 min nə puldur ki, onu vermirlər. Nədir ki, o pulu vermirlər? Bilmir, nə bilim, deyir ki, şəhər idarəsi deyir ki, şəhər idarəsi olaq istəyən bir günə mənim pulumu verəsən. Onu... Amma deyir ki, sizin əskəriniz yoxdur, heç nəyiniz yoxdur, nəyiniz yoxdur. Şey burada, cənab prezident verir bunu, 4 dənə. Cənab prezident verir bunu, kim verir? O, siz niyə bildirsiniz? Ha, necə eləyir? Qadış, niyə bildirsiniz? Necə eləyir? Biz nə deyirik ki, işarın olunur. Sən deyirsən, bu dəqiqə işarın olunmur. İşarın olunmur, orada başqa şey qarşı. Olunur, yazılır, orada bozulur. İşarın olunmur, yola şəhərdir. Sən ona gözləyirsiniz. Ana, cəbəri, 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 danış. 31 min puldu, 20 min verirəm, 11 min verirəm. Mən oğlum onu zülümlə, afsiyyatlıqla, bombalı yığıb ev almışdı. Ev almasın. Buna indi dövlət bunun üstündə. Bir evdə 5 nəfərə, 6 nəfərə şey edib, bunun yeyirlər. İndi İsmədiyər müəllim üstündə öhdəlik qoyulub da. Deyir ki, mən deyir 11 mini vermirəm, get hara deyirsən, de. Mən də deyirəm, axı prezidentimiz belə deməmişdi, demişdi qazi ailəsi, şəhid ailəsi, veteranları incitmir. Mən onlardan pul istəmirəm, ev istəmirəm, heç şey istəmirəm. Mənim oğlum bilmir, bu istəyirəm. Haqqın istəyir, bu insan əziyyət. Versin, çıxım gedir. Kasıb insan. Bir yıldır gəlib, dedirəm, mənə deyir, çıx gedir, heç mənə qulaq asmır bu İsbəndiyər müəllim. Heç qulaq asmaq istəmir, İtaliyanlı. Mənim də oğlumun dostlarıdır bunlar. Deyir. Oğlum dedi, özümü yandıracam, yalvarmışam, yaxarmışam ki, ora getməsin, xəstə oğlum. İndi dostları deyir, öz yazıqlar gəlib, mən heç söhbət eləməyə gəlib, heç söhbət eləmək istəmir. Kimi insanların haqqı yemək olar yani. Verir min verir. Verir min verir. Şərəfsiz deyirlər. O burada bir xanım var şərəfsiz. Bunlara nələr dedi bu qazilərə? Ayıbdır. Bunlar da canlı şəhiddir. Bunlar da canlı şəhiddir. Mənim qardaşımın da oğlu şəhiddir. Bacımın da oğlu şəhiddir. Nə qədər şəhid vermişdir. Mənim də oğlum qazidir. Mənim nə qədər incidirlər. Və alın çalın da. Biz kimləsə bu səmirik. Heç nə istəmirik. Biz kimləsə bu səmirik. Biz gəlmişik anamızın, bizim böyük yoldaşımız, qardaşımızın anasının haqqı yeyirlər. Bəli, haqq yediyi üçün gəlmişik. Biz kimləsə bir manat istəmirik. Bizə haqq üçün əziyyət çəkən insanlar. Haqq üçün əziyyət çəkən insanlar bizdə. Yəni belə şeyə göz yumma olmaz. Elə şey göz yumma şərəfsiz insan olar. Bir ev 3 nəfərə satılıb. Belə deyim, bir ev 3 nəfərə satılıb. Bu bir, ikincisinə qalan yerdə şəhid ailəsini bizim bizə qarşı duruma çıxardılar. Şəhid ailəsini bizə qarşı duruma çıxardılar ki, heç də eləməyək bu 31 min batsın. Yəni bax bu söhbətdə elə şəhid anası da var. Özü də bizə qarşı da haqsızlıq eləyir. Yəni biz başqa şey istəmirik. Biz özümüzə hörmət edən oğlanlarıq. Biz artıq əsir kiminləsə işimiz olmayan insanlarıq. Biz yolda birinin əzəndə ona kömək edən insanlarıq. Biz gəlib burada səmim olaraq, yəni bizdən böyükdür. Biz hörmətlə yaxınlaşıq İsmənilər müəllimə deyir ki, bizim haqqımızı verir. Amma bizə 20 min pul verilir, deyir 11 min verilmir. Mən 31.500 istəmirəm ki, 500 manat sizə. 31.000 əvvəl əziyyətlə, qazi ilə, döyüşçüdür. Orada işləyib, burada işləyib, 5-10 manat pul yığıb ki, ev alar, özünə həyat vurur. Bugünkü də mənim heç nəyim yoxdur. Nəyə görə? Çünki biz özümüzə hörmət edən, sakit səmimi gələn insanlarıq. Biz gedib dağdan, oran dağda, belli eləyək. Biz bura nəyə gəlmişik? Gəlmişik qardaş pulumuzu istəməyə. Biz sizdən artıq şey istəmirik ki. Gəlmişik pulumuzu haqqımızı istəməyə. Amma bizi yola verirlər. Nə bilim, bura aparırlar. Yəni olmaz belə şey. Belə şey olmaz. Bizim kimi insanlara incitmək olmaz. Deyir qardaşım, bizə belə var əsəb dönür, başı gözük, əli dağıldı. Onun rəhbəri başqa adam olubdur. İsmənliyər müəllim olub. Azərbaycanın 99%-nin rəhbəri elə İsmənliyər müəllim. Bir dənə səbir olun. Mən bax xanım. Sən bəli çevirin. İsmənliyər müəllim bəs əgər söhbəti bilmirsən, niyə deyir 20 min verirəm, 11 min? Qardaşım, o bina. Niyə deyir 20 min? Niyə deyir 20 min verirəm, 11 min verirəm? Əgər onun da şey yoxsa. Müştərilərin təmin olması İsmənliyər müəllimə tapşırılıb. Dövlət İsmənliyər müəllim nə isiniz?
Mətbuat xidmətiyəm. Mən hansı mətbuat xidmətçisi? Süpəndər müəllimi. Süpəndər müəllim mətbuat xidmətçisi. Bəli, Şəhər Ümtəqarı mətbuat xidmətçisi. Biz də mətbuat xidmətçisi. İndi mən sizə açıqlamı verirəm. Süpəndər müəllimə. Sən özünü göstər görürüm, sən Kirişkanı göstər görürüm. Süpəndər müəllim. Ay qardaş. Kirişkanı özünü təqdim edin. Ay Kirişka, sən. Sən təqdim edin. Süpəndər müəllim niyə deyir? 20 min verirəm, əcə 11 min vermirəm. Siz Süpəndər müəllimin evi Süpəndər müəllimdən almısınız. Baş verir mi sizə? Bir dəqiqə. Görək nə deyir xanım. 20 min pul vermişsiniz sizə, 15 min pul vermişsiniz sizə. Süpəndər müəllim deyir, əgər istəyirsən ev verirəm sənə, həmin pul, verdiyin pul çıxır, sizin pulunuz batmır orada. Vermir. Üstündə faizli pul verir, mənim gücüm çatmır ayda. Xanım, siz 20 min vermişsiniz. 31 min. O adam bir evi onun nəfərə satır. O adam bir evi onun nəfərə satır. İndi biz istəmir yeri, pul istəyirik. Bunu belə 20 min. 31 min, 31 min pul verir. Süpəndər müəllimə vermem sizə. 31 min pul. Onlar yaxşı, niyə İspəndər müəllimə həval eləyiblər ki, bunu İspəndər müəllimə? Ay, şo dövlət eləyib, onu sən gedib məhkəmədə dövlət eləyib, Allah canı sağ olsun. Demək ki, bunu dövlət araşdırıb ki, dövlət araşdırıb ki, bütün bu söhbətlərin hamısında İspəndər müəllimə. Elə şey yoxdur, deyir ki, Fərzan Bey, Mirət xanım, siz 20 min vermişsiniz ev almışsınız. 31 min vermişsiniz. 31 min vermişsiniz. Bu adam sizə ev verir. 31 minə bu dəqiqə heç bir yerdə ev yoxdur. Gelin araşdırın. Mənim imkanım yoxdur, ayda 800 min manat pul verəm. Mənim imkanım 80 manat qazi pulu gəlir evimə. Başa düşürsən sən. Rəfranlıq pulu. Mən ona neçə kələrlə başa düşürəm ki, o pulu Süpəndər müəllimə verməsin. Başqa da verib başqa da mənə verməsin. Bizim pulumuzu Süpəndər müəllimə verir. Siz başqa adama vermişsiniz. Başqa yerdən almışsınız. Bəli. Sən yerməndir həvalə edir. Sən yerməndir həvalə edir. Bəli. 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 Şuşlap qalır. Düzəldi gələ bu belə. Ona qulaq asın, onu da heçin. Həvaçı bağlır deyə onlar da. Onun heçə də xəbər. Həvaçıdan getmir söhbət. Amma sən evi qurban almamısan. Adam sizə Allah sözü. Adam sizə Allah. Allah dövlət verir, şimdi dövlət verir bunu. Sən şimdi sən nədir? Sən xəmir qatmaqdır. Siz yaxşı. Sən deyən müəllimin işinə gəlmə. O sizin ayağınız. Sən deyən sən hə mən. Siz sən bilirsiniz. Hamımız bilirsiniz. Sən qurban olun. Hansı bir kişinin dəhşət eləmir. Xanım evdə elə. Sən kimin hansı bir kişinin dəhşət eləmir. Evdə xəmirin yoxdur. Gedərsiz yoxdur aslında. Hə. Sən özünün kimliyini göstərmədin. Niyə bir jurnalistə? Mən mətbuatdan danışdım, jurnalistdən danışdım. Kimdən danışdın? Çıx gedir işinlə məşğul ol. Nə istəyirsən sən? Gəl tərəf saxlayırsan. Adamsın da Allah var, Allahla danışmaq lazımdır. Dövlət. Sən nə altın qoymuşsan? Dövlət. Sən kim qadınlardır? Həval eləyib, o kişinin sizə evini də verir, pulunu da verir. Evin lazımdır. Camatı bura yıxırıq, mənim nəsi yox. Qarşı ev lazımdır. Siz də qızışdırır sağlığı. Heç kimi qızışdırır. Heç kimi qızışdırır. Qızışdırmaq bizə nə dərdir? Sen şimdi dökülür, biz onu gecə onu biləsin. Sən qarşı. Acaq, güzəl. Sağ ol. Görmüsən? Bir hey. Mən də bilmirəm. Görmüsən? Görmüsən? Görə bilmirəm. Görə bilmirəm. Mən görmüşəm ki. Mən bilmirəm çox süt təyinatlı yoxsa sınav edir. Mən nə dərs var olsun? Əskər, pehota. Bax, biz gəlmişik. Yaxşı, yaxşı. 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 Yaxşı, Rasiyadadır. Verirlər də, verirlər. Həll eləyirlər də. Verirlər soğuk. Bəs dünənlər də gəlinib bura. Dünənlər verilsəydi, dünənlər verilsəydi, bugünlər bu söhbətin heç birisi olmayıdı. 100%. Biz nə, biz xoşluyuz belə şey. Allaha and olsun bizə xoşluyuz, deyəm, bırak öyle. Sosial müdafiə fondun qabağında o aclıqsa kesilirlər. O bizlik söhbətdir, o bizlik söhbətdir. Dövlət sağ olsun. Bütün imtiyazlarından bizi təmin edir. Sahin babaya bu söhbət basar. Özü bilər. Özü bilər. Özü bilər. Özü bilər. Dövlətdə fondun babana mı? Qardaş, məndən danış. Oradan danışma. Mənə sən sağ ol. Kim vermə? Yox, sən deyirsən. Sən sosial ekranda. Sağ ol. Mən döyüşməmişəm. Sağ ol.
Sağ verin. Verirsen 93'de verir. Da sağda. 92'nin döyüşsün. Bəs yeni adamlar da biz niye kırdık birbirimizi? Siz de diyelim yaşlı danışmıyor. Yaşlı danışmıyor. 3 defa bura geldi. 3 gün bura geldi. Sen ne diyeyim? Yaşlı danışmıyor. Hemen bizim elini yiyeceğiz. Gelene hoş geldin deyirler. Sen nesi sabah kaldın? Gelene hoş geldin deyirler. Siz de hiçbiriniz gitmese getmişsiniz. Hiçbiriniz şimdi evvel. Siz de ben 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 de ben